Hələ bu da görsənən mənzərə heç yaxşı mənzərə deyil. Sənin PlayStation-lərin hamısını bir-bir videosunu çəkib paylaşacağam. Fikir ver bu alt korpusuna. Qurtlayıb ha, təmiz qurtlayıb PlayStation. Bu plataya fikir ver. Heç də yaxşı mənzərə deyil. Radiator hissəsində göstərdim sənə burada havalanma hissəsi. Bu da diskavodu. Bu da üst korpusu. Bunu harda saxlamısan? Damda saxlamısan? Harda saxlamısan? Ya bu da fanı. Bəli, bu PlayStation 3. Şey, termopastası. Əş, pasta nə? Sıfır vəziyyətdə. Öz orijinal termopastası da bu. Hə. İndiyənə kimi açılmayıb bu. Neçədə çıxıb PlayStation 3? 2000 Slim. Sil. Slim 2009-da. 2009-dan bəri sən mənə vermisən zülüm. İndi biraz havalansın.